Hoş gördük aziz dostlar. Bugün Ring of Illusion oyunu oynayacağım. Kanalda izmalı var. Oyunu özünü gösteremedim. Çünkü geçen dəfə oyuna başlayan kimi vurdular meyid elədilər. Çoxdan da düzgün oynamıram. Elə istəyirəm ama bugündən tez oynayayım videoları koyayım. Həm siz için maraqlı olsun, həm də mənim için maraqlı olsun. Bu oyunda neyse öyle oldu. Hardan bildim, yadıma düştü ki. Abi bir de gördüm, abone edin gelip ondan yadıma düştü ki. Abi belki bir tanesini çekim koyum. Çalışacağım toplanlığa düşüyorum en azından. İkinci, üçüncü yer tutsam apayalı olur. Neye göre? Çünkü birinci yer tutmağa niye fikrim yoktu? Çünkü çoxdan da oynamıyorum. Mexanika zaten tamam yadından çıxıb. Görək ne inirik de? Yaxşısı budur, pauza verir, oyun başlayanda tezden koşularıq. Neyse de, oyun tapıldı, öyle 3 saniye 4 saniye kesmedi oyun tapıldı. Heç bilseydim pauza vermezdim. Bu oyun neyse abunabiliyeye gelmişti. Girdim abunabiliyeye baktım ki görüm ne değişikliği var. Heç ne. Tayland dilindedir, Kitay dilindedir, Allah bilir ne dilindedir. Bu oyun bir çamsa abunabiliyeyle ingilizce tercüme edin koyun. Belki mən Tayland'dan anında olmuşam, Amerika'dan anında olmuşam. İndi Tayland dilini bilmirəm. Belki mən İngilizcə danışıram ancaq. Nə olsun Taylanddan. Neyse. Taylandlar, Çitaylar özlərindən başqa deyilsin hiç kimi çox istəmirlər. Siyah başlarlar. Heç bu oyunda düzünə qalsa heç Taylanda rast gəlmək olur ki. Hamısı Ruslardır ya da İngiliz dillilərdir. Tullanmağa vaxtı. Tullandıq. Getdik. Samsa yəqin düzəməli yerə düşər. Gəlin, oy, bu nədir? 3 nəfər. Ay, mən ayaqqabılamanım. Bir köynəyim də yox da. Bu niyə yetim gümündədir? Yazıq. Bədəbət ay yetim. Tez elə, tez elə. Ən azından ikinci, üçüncü yer çıxmalıyıq. Ölən yer topanlığa düşməliyik. Yoxsa camaatın yanında bir abra olacaq. Yaxın canlısı özümü partladacağım. Vso. Yani şüvenliği sağırsam. Adam gördüm. Yoxsa gözümü görsən, daha gözümü görsən, elə bilmə adam var. Getirək. Nə pis sakitçilidir, atan yox, bir şey yox. Abi sen adın çək qulağını vur, başladılar. Haradayıq? Ha, pis yerdə deyirik. Yəni, pritel olsaydı zor olardı. Yəni, pritel olsaydı super olardı ha. Səs gəlmir. Zomator gibi ha. Qaç, qaç, qaç. Nə ola var? Yəni kitayın biri çıxacaq öldürəcək mən. Kitay sıxı silahlarla. Oo, pritel. O 4x bir cel. Zor, super. Shotgun da. 7-60'ı tapa bilsə 7-60'ı lap zor olar. Kim var, kim yox.
Heç nə yoxdur burada. Yığıb yığışdırıblar. O qorxdum, o kimdi? Demək olar heç nə yoxdur, bu nə deyir? İyi. Sıfır, sıfırdı bu, heç nədir. Çıxıb zonu deyirəm, bir ətrafıma zanda baxmıram. Heç nədir. Aha. Remington bu. Bunun şey olsa prizel. Bunu bura koyaq da. Qəşəng uzağa vurmaq üçün qəşəng çox qəşəng silahdır. Bize lazım düz o tarafa gidelim. Bronyam yok değil mi? Düzemeli. Bronyam olsa. Sakin ol. Kim de atar? Yergin mi atmazlar? Ciddi ciddi. Öyle bir yerde oturmalıyız ki. Elə bir yerdə seçməliyik ki. A, bu ne? Laga bax ha. Davay, davay, getdim. Bu tərəflərdə niyə adam yoxdur? Ayrı vaxt burada millət o. Yaxşı yer deyil ha bura. Yaxşı ev deyil heç. Niyə? Bu niyə belə edir? Bu. Heç nə yoxdur. Hep burada mina zadı yoxdur ya. Mina bastırarsan, rastyaşka bastırarsan. Gəlib gedən düşə. Evə girəsən belə. Gizlənəsən bastırarsan. Yerə super olardı. Kim var kim yok. Kaçarsa geldi ama. Yukarıdan geldim ben başını burası da yaxşı burada. Gelin burada. Burada yaxşı yer deyil.
Strateji cəhətdən heç yaxşı idi. İntəşib proyezi də var. Qoydu çıxır etdi öz. Burada da drop düşende başlayı yumbalan getmeye. Harca gitsin adam. Adam bilmiyorum bu harca gidir. O baş alıp getdi hepsi yok. Üzü aşağı gelir özü bit. Mən elini deyicim görmemişim ki orada düşsün kalsın yerinde. O yani çok pis yerdir orada. Dağdan gelene görürüz elə. Bu yaxşı idi. Neçədir? 4x. Nə xəbər var? Gəlib gedən var. Yox, ay, şimdi görsən mi? 19 nəfər adam qalıb, hələ bir nəfər də öldürməmişəm. Deyəsən axırda elə adam öldürmədən birinci, ikinci yerə mən gedib çıxdım. Adam çıxır ki, qabaq adam öldürüm. Adam çıksın ki kafamıza adam öldürək de. Ne de bu topu cülen yoktu. Doludur. Ya, bunu belə edirik. Bunu belə edirik. Bunu atırıq. Atırıq. Attıq, attıq. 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 Ne de bu lazım değil. Hələ sən de lazım değil. Sən ged işinlə məşğul. Esas bu da. Hamza atır gəlir, mən yanıma düşür. Nə yaxşı. Ya, eləmi. Duruq burada. Ya, burada basındır ki. Altı adam oldu.
Ne oldu? Ne haber var? Ne oldu? Adam yoktu. 15 nefer kaldı. Aha, işitirəm. Oradan gəl lan ses. Ad bir nəfər çıxın burax da. Nə paxıllıqdır. Heç kim yoxdur ya konkret. Kimsə var burada? Yoxdur. Ya burada da yoxdur. İki topun ikisi özümə tərəf gəlib düşdü. Sefer. Ne oldu? Buraya buralara gelen olmayacak. Hı? Öyle bildim ki Robin. Sen de mi durubmuş? Kuş itenim yok değil. Kuş iteli olsa zıtlap zor olur. Süper olur. Eyvallah. Artırır. Ne oldu? Şey. O tutmadı. Hele sen bir defa vuruyorsun lan. Karış. Kimse görürsünüz. İndi oradan kimse. Bak bak bak. Oturacak oralardan biri. Başlayacak mı tuşlamağa? Kim var, kim var? İşim yoktu. Lan hepsi oldu. Neyse x'dı. 800x. Ne oldu şeydir o be? Yakınlaştırır. Harbi ciddi mi bu? Bilmedim o eyni adamı ya dala kaçtı. Fransa kardansa. Görürsen 20 misiyon. Fransa gelecek buralara. Özür istedim. Çok da özür istedim. Boğazım kurudu bunlar gözümeyden. Davay dalı bir nefer çıkan. Pozisyon pis değil. Geçen pozisyonda. Çünkü akırda hamısı buraya gelseydir. Burası da oynamağa da bazarmak lazım da. Ne da o. Öyle sıfır adam öldürmüş. Öldürmüş ya özde. Yani hiç öldürmemiş abi biz onu. Yani başını görürsen oradan bırak. Hayır yadına çıkıyor burada. Uçmak mesafesi var ne bileyim neyi var. Ne bileyim. Trajektoriyası var cüllenin. Elə biləm o bir oyunlar kimi də vurdun getdi. Aha.
görürüm. Neydi o? Baxda baxa. Hansı axıdanımız bura gələcək, tökülecek üstümü. Baxacaqlar. Ham baxaca deyəcək bu əyri kimdir, cəməli vuramır. Amma uzaq məsafəni vurmaq həqiqi çox çətindir. Çünki trayektoriyanı düz hesablamalısan, bunun sürətini zadan da ki. Nə tərə hesablayır sanki? Ha. Valla vurursan cevip değmir ha. Kuş temzamda yoktu. Yer miydi, yurdu muydu, hamsa ayır deriydi. Qışa bir gülləyə. Yəqin ki, onu kimsə yaralamışdı, yoxsa bir gülləyə çətin ola. Ölə. Həqiqi burada çox çətindir. Adama sanki gəlir, amma nişan al vurmaq həqiqi çox çətin. O, ucu onluğa düşmüşəm. 7 nəfər qalmışıq. Söylerler değil mi? Ki Chris harda gizlenir, oradan sonra gizlenir batır. Yo, aslında bu oyunda da Chris alıq eləməlisən. Chris alıq eləməsən, çətin olasan. Yani esas məqsəd nədir burada? Sağ qalmaqdır. Quş item olsaydı vəbşey zor olardı. Hiç səsim çıxarmaz. Gəlincədən pık pık vurursan ölür. Sen son nokta burada, inan buraya yaz. Son nokta düzü ortadı. Yet nefer kalmış. Öyle yakındadılar. Görəmə. Uy, bu nəyə? Ona meyd edəllər. Sağ sal deyin, da mən kömək eləmişəm. Nə oldu ha, yoxdur? Ola neysin? Dörd nəfər qalmışıq. Hara qaçdım? Ses eşittim ha. Ne
Kəlzi on stop tərəflər o. Tamam, çıx görək. Çıx görək. Onu öldürdüm. Kumbaradan öldü. Bədbəxt oğlu, bədbəxt. Sədi yan var da. Ki mənə hücum elə. Tez elə, tez elə. İki nəfər qalmışıq. Dağdan birden gel vur Allah. Nefer kalmış ya. Ne oldu şimdi ya nerede? Müjde mi öldürme isteyen yoktu. Onsuz da mecbur size gelmeye bura. Gelin gelin. Heh, tamam. Bura çıxacaqsan oğlum. O? Yes! Üç nəfər öldürdü, axırıncısını da eləmə öldürdüm. O niyə oraqdır, başa çıxmıram. Yəqin bir şaşır ki, o tərəfdəyəm. Ya da ağıllıdır da. Neyse, Karo bir dəfə mənəm. Düzünə qalsa birinci dəfə da 3-4 dəfə oynamışam. Neyse, sağollaşma vaxtıdır. Sağ olun, salamat qalın. Like vurun əgər xoşunuza gəldi. Xoşunuza gəlməsə dislike qoyun. Ya kommentariyada bildirin fikirlərinizi. Mənə çox maraqlıdır. Yəni tez-tez inşallah oyun qoyacağam. Tez-tez yəni bu oyunu oynayıb qoyacağam. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın.